Energetika naziri Pərviz Şahbazov bildirib ki, proqram 20 ildir fəaliyyət göstərir və böyük bir coğrafi ərazidə müxtəlif sahələr üzrə qarşılıqlı faydalı əlaqələri təmin və təşviq edir. 2021-ci ildə qurma sədrliyinin ölkəmiz üçün tarixi dövrdə gerçəkləşdiyini vurğulayan nazir qeyd edib ki, Azərbaycan hazırda Prezident İlham Əliyevin rəhbərliyi ilə Qarabağ və Şərqi Zəngəzurun bərpası və reinteqrasiyası ilə bərabər təhlükəsiz və geniş miqyaslı əməkdaşlıq məkanının yaradılması istiqamətində kommunikasiyaların açılmasını, yeni nəqliyyat dəhlizinin yaradılmasını əhatə edən proseslər həyata keçirir. Azərbaycan azad edilmiş əraziləri yaşıl enerji zonasına çevirəcəyini ali səviyyədə elan edib. Ölkəmizin regional əməkdaşlığın dərinləşdirilməsi və qlobal iqlim dəyişikliyi probleminin həllinə dəstəyini əks etdirən bu cür konstruktiv mövqeyi regionun gələcək enerji arxitekturası üçün də güclü əsasdır. Enerji ilə bağlı qlobal tendensiyalardan bəhs edən nazir hazırki enerji böhranının təsirlərinə də diqqət yetirib. Bildirib ki, karbohidrat yenilərsiz gələcəyə doğru sərt və tələsik siyasi ritorikaları, enerji resurslarına münasibətdə tarazlı yanaşma, enerji təhlükəsizliyi ilə ekoloji təhlükəsizliyi arasında balanslaşmanı təmin edən real düşünülmüş addımlar əvəz etməlidir. Yalnız bir enerji resursundan asılı enerji təchizatının dayanıqlığı qeyri-realdır. Biz bərpa olan enerji, hidrogenlə bağlı iddialı plan və hədəflərimizi reallaşdırarkən xalis sıfır emissiya aparan digər yollardan, innovativ texnologiyaların imkanlarından, xüsusilə enerji səmərəliliyindən faydalanmalıyıq. Energetika naziri enerji səmərəliliyinin karbon emissiyalarını azaltmaq üçün ən sürətli və rentabelli həlləri özündə birləşdirdiyini, enerji ehtiyaclarını ödəmək üçün ən təmiz və əksər hallarda ən ucuz yolu təmsil etdiyini vurğulayıb. Bildirib ki, bu il qəbul olunan enerji resurslarından səmərəli istifadə və enerji effektivliyi haqqında qanun ölkədə səmərəliliyin energetika sektoru daxil olmaqla iqtisadiyyatın müxtəlif istiqamətlərinə, eləcə də ev təsərrüfatlarına müsbət təsirinə yol açıb. Qarşıdakı illərdə həm enerji təchizatı, həm də enerji istehlakı sahələrində enerjiyə yüksək səviyyədə qənaət edilməsi, ötürücü və paylayıcı sistemlərdə itkilərin isə müvafiq olaraq 2%-dən 8%-ədək azaldılması əsas hədəflərdəndir. Asiya İnkişaf Bankının vitse-prezidenti Şixin Çen isə bildirib ki, 2021-ci ildə Azərbaycanın proqrama sədrliyi digər məsələlərlə yanaşı regionda enerji səmərəliliyi üzrə ilk regional maarifləndirmə kampaniyasına uğurla start verib. Asiya İnkişaf Bankının baş direktoru Suzan Gabor isə enerji investisiya formunun regiona özəl investisiyaların cəlbini sürətləndirəcəyinə inamını ifadə edib. Qeyd edək ki, enerji səmərəliliyi ilə bağlı prosesin sürəti siyasi dəstək ilə bərabər maliyyələşmə ilə də bağlıdır. Beynəlxalq Enerji Agentliyinin hesablamalarına görə 2050-ci ilə qədər xalis sıfır emissiyaya nail olmaq üçün dünyada enerji səmərəliliyinə ümumi illi investisiya 2030-cu ilə qədər 3 dəfə artırılmalıdır. Rövşən Əliyev, İqtisadiyyat Xəbərləri.